Yeni ildən vergi ödəyicilərinə dəyişikliklər gəlsəyir. Bu barədə Dövlət Vergi Xidməti məlumat təyib. Sifayətçilər bəs nələrə diqqət etməlidir? Bu barədə təfərruatları əməkdaşımız Ayda Zərkərlich atdıracaq. Hər vaxtın xeyri olsun Ayda. Vergilərin ödənilməsində dəyişikliklər nələrdən ibarətdir? Buyur, səni eşitdik. Hər vaxtınız xeyir Vəfa, səni və izləyicilərimizi salamlayıram. Bəli, sənin də vurğuladığın kimi, artıq bu ildən etibarən, daha doğrusu, gələn ildən etibarən vergi ödəyiciləri elektron kabinetə gücləndirilmiş elektron imza vasitəsilə daxil ola biləcəklər. Bu tətbiq nə vaxtdan fəaliyyətə başlayacaq? Ümumi məlumatı bizə qonağım Faiq Ərəcəbəliyev Dövlət Vergi Xidmətinin əməkdaşı məlumat verəcək. Faiq bəy, hər vaxtınız xeyir olsun. Ümumi məlumatı sizdən eşidək, buyurun. Salam verirəm hər bir kəsi. Məlumat kimi bildiririk ki, vergi məcəlləsində edilmiş dəyişikliklərə əsasən, artıq 1 yanvar 2024-cü il tarixindən etibarən vergi ödəyiciləri Dövlət Vergi Xidməti İnternet Vergi İdarəsinə vergi orqanı tərəfindən verilmiş istifadəçi kod, parol və şifrə ilə daxil olma imkanı məhdudlaşdırılacaq. Bu daxil olma vasitələrini artıq gücləndirilmiş imza vasitələri, asan imza və ya Xima əvəz edəcək. Bu səbəbdən həmin tarixə qədər xidmət mərkəzlərindən müvəbbələrin Vergilərdə sılıq yaranmaması məqsədi ilə vergi ödəyicilərinə həmin imza vasitələrini əldə etməyi tövsiyə edirik. Belə ki, dövlət vergi xidmət tərəfindən təqdim olunan asan imza sertifikatlarını əldə olunması üçün vergi ödəyiciləri Mavi şəbəkə operatorlarından asan imza xidmətini dəstəkləyən SIM kart əldə etməklə həmçinin şəxsə rəskələrini üzərində olmaq şərtilə Ə, dövlət vərləyi xidmətinin vəkilçi xidmət mərkəzlərinə, asan xidmət mərkəzlərinə, kov evlərinə müraciət etməklə ə, asan imza sertifikatlarını əldə edə bilərlər. Ə, ümumiyyətlə asan imza asan imza o cümlədən e-mail və əsfərlə məlumat üçün asanimza.az, o cümlədən simayla bağlı məlumatları əldə etmək üçün token.imza.az saytına müraciət etməklə əsfərlə məlumat əldə edə bilərlər. Təşəkkür edirəm Faiq Bey, Vəfa, bir daha xatırladım ki, mənim müsahibim Dövlət Vergi Xidmətində əməkdaşı Faiq Rəcəb Əliyev idi və bizə informasiyaları ətraf, ətraflı şəkildə çatdırırdı. Bizim çatdıracağımız bundan ibarətdir. Sözü sizə ötürürəm.